24 aprel ərəfəsində Ermənistanın Amerika Birləşmiş Ştatlarındakı səfiri Varujan Nersasyana qondarma erməni soyqırımının tanımasına yönələn tədbirlərdə iştirak etməmək tapşırılıb. Erməni mətbuatı Xarici İşlər Nazirliyindəki mənbəsinə istinadən bildirib ki, bütün bunlarda məqsəd Ermənistan hakimiyyətinin fəal şəkildə Türkiyə ilə münasibətlərin yaxşılaşdırılması prosesi ilə əlaqəlidir. Bu arada erməni telegram kanalları bildirib ki, Tiqnaraşen, yəni Kərki kəndi yaxınlığında erməni UKOM mobil operatoru abunəçilərinə Türkiyəyə xoş gəlmisiniz mesajları göndərir və əlavə olaraq keyfiyyətli əlaqədən yararlanmaq üçün Türk operatoru Türksel-ə qoşulmağı təklif edir. Qeyd edək ki, Kərki Sədərək rayonu inzibati ərazisinə aiddir. Ermənistan 1990-cı illərin əvvəllərində işğal etdiyi Kərki kəndinin adını dəyişərək Tiqnaraşen qoyub. Günay Namazova, Baku TV.